Salam, coğrafi 6-cı sinif kiçik summativ qiymətləndirmə nömrə 10 üzrə nümunəvi suallara baxırıq. Birinci sual. İnsan cəmiyyətinin yaranmasının ilkin mərhələsində insanların ovçuluq və balıqçılıqla məşğul olduğu dövr adlanır. Deməli, insanlar bu dövrdə təbiətdən hazır şəkildə ovçuluq və balıqçılıq məhsullarını mənimsəyirdilər. Yəni, buna mənimsəmə təsərrüfatı və yaxud da yığıcılıq təsərrüfatı deyilir. Kitabımızda yığıcılıq təsərrüfatı qeyd olunub. İkinci sual. Məntiqi ardıcılığı tamamlayın. Deməli, sənətkarlığın inkişafı ilə artıq yeni-yeni şeylər istehsal olunmağa başladı. Yəni, mənimsəmə təsərrüfatının, yəni yığıcılıq təsərrüfatından emal təsərrüfatına keçid baş verdi. Yəni, emal təsərrüfatı deyiləndə ilkin sənayenin yaranması artıq yavaş-yavaş ilkin istehsal məsələri, yəni zavodlar yaranmağa başladı, başlanğıcı oldu yaranmasının. Deməli, B bəndə olmalıdır. Üçüncü sual. Xidmət sahələrinə aiddir. Deməli, bildiyimiz kimi iş yerləri 3 yerə bölünür. Kənd təsərrüfat sahələri, sənaye sahələri və xidmət sahələri. Deməli, əkinçilik kənd təsərrüfatıdır, heyvandarlıq kənd təsərrüfatıdır, sənaye də bildiyimiz kimi, ya da nalı bildiyimiz kimi, sənaye sahələridir. Cavab burada olmalıdır. Təhsil xidmət sahəsinə aiddir. Dördüncü sual. Zəif inkişaf səviyyəsində olan ölkələrə aiddir. Deməli, ABŞ inkişaf etmiş ölkədir, Norveç inkişaf etmiş ölkədir, Yaponiya inkişaf etmiş ölkədir, Madagaskar isə zəif inkişaf səviyyəsinə malik olan ölkələr qrupuna aiddir, deyə bilərik biz. Beşinci sual. Hər nəfərə düşən məhsul istehsalına görə qabaqcıl ölkələrə aiddir. Deməli, daha çox məhsul istehsal edən bizə güclü, varlı inkişaf etmiş ölkələr lazımdır. Bunda Əfqanistan ola bilməz, Lüksemburg ola bilər. Yəni, düzdür, orada insanların sayı az olduğu üçün hər nəfərə düşən məhsul yüksəkdir. Mozambik ola bilməz, İsveçrə bəli doğru cavabdır, Mongolistan da ola bilməz, Norveç, amma inkişaf etmiş ölkədir. 2, 4, 6, yəni B bəndi düzgün cavab olmalıdır. 6-cı sual. Ətraf mühitin qorunması üçün həyata keçirilən tədbirlərdən deyil. Tullantısız texnologiyanın yaradılması, bəli, bu qorunması üçün keçirilən tədbirlərə aiddir. Təmizləyici quyğuların tikilməsi, bəli, bu da aiddir. Sonra mineral gübrələrdən və zəhərli maddədən düzgün istifadə edilməsi, bəli, bu da düzgün istifadə edilməsi, həyata keçirilən tədbirləndir. Amma məişət tullantılının yandırılması buna aid deyil. Məişət tullantılının yenidən emal edilməsi görülən tədbirlərə aiddir, amma yandırılması aid deyil. 7-ci sual. Uyğunluğu müəyyəndir. Deməli, bizə ölkələr verilib və istehsal etdiyi əsas məhsullar verilib və onları biz uyğunlaşdırmalıyıq. Deməli, Kanada dünyada meşə materialları və dəmir filizi ilə zəngindir. Koreya inkişaf etmiş ölkədir. Yəni, söhbət burada Cənubi Koreyadan gedir. Gəmi, məişət cihazları və avtomobil olmalıdır. Səudi Ərəbistan isə bildiyimiz kimi neft və qazla zəngindir. Deməli, 1-ə C olmalıdır, 1-ə B olmalıdır, 1-B, 2-C, 3-A. 1-B, 2-C, 3-A, yəni cavab D bəndə olmalıdır. 7-ci sualda. 8-ci suala baxaq. Sxemi tamamlayın. Əhalinin həyat səviyyəsinin yüksək olması, təqaüd yaşlı əhalinin dövlət qayğısının yüksək olması, əhalinin sağlamlığının yüksək səviyyədə olması, əhalinin təhsil səviyyəsinin yüksək olması, yəni bu, inkişaf etmiş ölkələrə aiddir. Yəni, inkişaf etmiş ölkələrdə əlbəttə ki, varlı ölkələr burada bizə verilən variantlardan uyğun gəlir. Sonra, əhalinin əksəriyyətinin kənd təsərrüfatında məşğul olduğu ölkələri müəyyən edin. Deməli, bayaq da biz qeyd etdik ki, iş sahələri 3 yerə bölünür, kənd təsərrüfatı, sənaye və xidmət. Kənd təsərrüfatı ilə məşğul olan ölkələr lap geridə qalan ölkələrdir. Sənaye ilə məşğul olan ölkələr orta səviyyəli ölkələrdir. Əgər xidmət sahəsi çoxdursa, bu yüksək inkişaf etmiş ölkələr olmalıdır. Deməli, Yaponiya xidmət sahələridir, Kanada xidmət sahələridir, Koreya xidmət sahələridir. Mozambik, Mongolistan və Efiopiya geridə qalan ölkələrdir və burada əsasən insanların əksəriyyəti kənd təsərrüfat sahələri ilə məşğul olurlar. Deməli, təsərrüfat sahələrinin qədim dövrdən müasir dövrə doğru xronoloji ardıcıllığını müəyyən edin. Deməli, ilkin olaraq yığıcılıq təsərrüfatı baş verməsi bu birinci olmalıdır.
Yəni 5-də başlamalıyıq biz. Sonra yavaş-yavaş sənətkarlıq sahələri yarandı, sənətkarlığın yaranması. Sənətkarlığın yaranmasından əvvəl amma istehsal təsərrüfatı yarandı. Əvvəlcə əkinçilik və maldarlıq yaranmışdı, çünki burada 2 gəlməlidir. Sonra sənətkarlıq yarandı, 1. Və daha sonra manufakturalar yarandı, yəni ilkin zavodlar. 3 və daha sonra isə artıq iri maşınlı sənayeyə keçid baş verdi. 4 isə sonda olmalıdır. 5, 2, 1, 3, 4 şəklində olmalıdır cavablarımız. Deməli, yığıcılıq təsərrüfatı. Sonra əkincilik və maldarlıq yarandı. Yəni, bu da istehsal təsərrüfatıdır. Artıq istehsal insanlar özləri istehsal edirdilər. Sonra sənədkarlığın yaranması, sonra manufakturaların yaranması, sonra isə iri maşınlı sənayenin inkişafı. Bu A variantı idi. B variantında da biz baxaq. Əkinçilik və heyvandarlığın inkişafı nəticəsində baş verdi. Artıq istehsal təsərrüfatı yarandı. Məntiqi ardıcılı tamamlayın. Buxar maşınlarının yaradılması ilə artıq deməli, buxar maşınları nəqliyyatın inkişafına bir boşa təkan verdi. Çünki buxar maşınları yaradılması ilə artıq gəmilər və dəmir yolu, yəni qatarlar işləməyə başladı. Yəni cavab D bəndə olmalıdır. Xidmət sahələrinə aid deyil, səhiyyə xidmətdir, ticarət xidmətdir, təhsil xidmətdir, amma sənaye isə istehsaldır, xidmət sahələrinə aid deyil. İnkişaf etmiş iqtisadiyyata malik ölkələrə aiddir, yəni inkişaf etmiş ölkə olmalıdır, Əfqanistan ola bilməz, Somali ola bilməz, Madagaskar ola bilməz, amma Almaniya bəli inkişaf etmiş iqtisadiyyata malik ölkədir. 5-ci sual, hər nəfərə düşən məhsul istehsalına görə qabacıl ölkələrə aiddir, yəni yenə inkişaf etmiş ölkələr lazımdır bizə. İslandiya, Misir ola bilməz, Singapur inkişaf etmiş ölkədir, Efiopiya ola bilməz, ABŞ inkişaf etmiş ölkədir, Türkmenistan ola bilməz. 1, 3, 5, yəni cavab A bəndə olmalıdır. Qorunması üçün həyata keçirilən tədbirlərdən deyil, yenə bayaqki sualdır. Zəhərli kimyəvi istehsalın azaldılması, bəli, bu görülən tədbirdir. Qorunan ərazilərin yaradılması və genişləndirilməsi, bəli, bu da tədbirdir. Sənaye tullantının artırılması üzrə bu tədbir deyil, əksinə azaldılması olmalıdır. Şoran və çirklənmiş torpaqların bərpası, bəli, bu da görülən tədbirlərdəndir. Cavab C bəndə olmalıdır. Sonra ölkələr və istehsal etdiyi məhsullar verilib bizə. Deməli, Yaponiya cihazlar, avtomobil. Deməli, bu sualda bizə Avstraliyaya dəmir filizi və boksit xammalıdır. Yəni, 3B olmalıdır. Amma ABŞ və Yaponiya həm ABŞ-da gəmi məişət cihazları və avtomobil var. Yaponiyada kompüter təyyarə avtomobil, həm ABŞ-da da kompüter təyyarə avtomobil var. Amma 3B 100% olmalıdır. Onda bizə 3B olan bir dənə cavab var. Onda D bəndə olmalıdır. ABŞ-a kompüter təyyarə avtomobil. Amma ABŞ-da həmçinin gəmi məişət cihazları və avtomobil də var. Yaponiya isə burada gəmi məişət cihazları avtomobil. Amma daha çox Yaponiya məişət cihazları ilə məşğuldur. Amma əlbəttə ki, avtomobil istehsalı da var. Cavab D bəndə olmalıdır. Sxemi tamamlayın. Əhalinin əsas hissəsi kəndlərdə yaşayır. Kənd təsərrüfatı məhsulun becərilməsində məşğul olur. Ərzaq məhsulları təminatında çətinliklər var. Yəni, bu, kasıb ölkələrdir. Sənayenin yüksək inkişaf səviyyəsi ilə seçilən ölkələri müəyyən edin. Deməli, sənaye yüksək inkişaf edibsə, əsasən inkişaf etmiş ölkələrdir. Olmalıdır. Bangladeş ola bilməz, Somali ola bilməz, Əfqanistan ola bilməz. ABŞ, Yaponiya və İsrail olmalıdır burada cavab. Təsərrüfat sahələrinin qədim dövrdən müasir dövrə doğru xronoloji ardıcıllıqla düzün. Deməli, burada birinci olaraq yığıcılıq təsərrüfatı 3-dür. Sonra istehsal təsərrüfatı 5. Sonra ilkin sənayenin yaranması 1. Sonra həmçinin manufakturaların yaranması və lap sonda da buxar maşınlarının yaradılması bu formada olmalıdır. Deməli, bu 6-cı sinif kiçik summativ qiymətlərin nömrə 10 üzrə nümunəvi suallar oldu.